Davam edirik hörmətli tamaşaçılar. Bu gün Ramazan Fitr bayramıdır. Eee fitrə çıxartmaq başqa fitr bayramı tam başqa. Bu barədə söhbət edəcəyik və ümumiyyətlə bu ayın, Ramazan ayının təbii ki, gözəllikləri, özəllikləri bu barədə təbii ki, söhbətimiz olacaq. Qonağımız isə Məzs Ağasəid Yaqubovdur. Biz Bəlim. onunla söhbət edəcəyik, danışacağıq. Hoş gördüyü sizi. Hoş gəlmisiniz. Bayramınız mübarək. Allah siz də. dualarınızı qəbul etsin. Ümumən müsəlman aləminin bayramıdır bu gün bayramlarını təbrik edirik. Sizin də bayramınızı təbrik edirik. Eyni zamanda, eee, dövlətimizin humanisti idi ki, 2 gün dini bayramı elan edir. Rəsmi şəkildə. Yəni həm bu gün bayraq xanım da qeyd elədi, həm də sabah Ramazan bayramıdır. Müslümanlar da hər iki günü bayram kimi qeyd edidilər. Eee, bu peyğəmbərin bizim üçün qoyduğu ə, Allahın bir əmridir. Ən sevimli bir gündür. Allah Tala Yunus surəsində buyurur ki: "Qoy Allahın lütfü ilə sevinsinlər." Əh. Allah Tala bu lütfü insanlara bəxş edib ki, qoy bu sevinclə yaşasınlar. Sonra buyurur ki: "Sizin bu sevincinizi əvəz edəcək qazancınız varmı? Belə qazandığınız həyatda bir şey varmı?" Həqiqətən də ümumən götürəndə insanların birlikdə sevinməsi, yəni onu qazancla əldə etmək mümkün deyil. Ona Allah insanların qəlbinə bəxş edir. Bəli, Ağsaedbey. Bə Qəlbində Allah olan adamlar onu yaşaya bilir. Ona görə də bu gün xalqımız alhamdulillah müsəlman ümmətidir və bu gözəl sevinci xoşluqla yaşaya bilirlər, bir-birləm bölüşə bilirlər. Bu böyük bir dəyərdir əslində. Biz tolerant bir ölkəyik. Bəli. Bizim ölkəmizdə istər İslamı bayramlar, istər qeyri-İslami bayramlar qeyd olunur, insanlar coşqu ilə bu bayrama qatılırlar. İstər ə e, yeni il bayramı olsun, istər Novruz bayramı olsun, bayram olsun, istər Qurban bayramı olsun, istər fitr bayramı olsun, Ramazan bayramının bayram olsun. Bu bizim e, qəlbimizin açıqlığındandır. Həzreti Əli əleyhissəlam buyurur ki, insanlar iki yöndən bir-birinə çox yaxın və doğmadılar. Ya yaradılışda yoldaşdılar, ya da dində qardaşdılar. Ona görə də biz digər dinlərlə, yəni bir yaradılış olaraq, yəni e, yoldaşlıq Amma öz müsəlman dinimizdə isə e, müsəlmanlarla ümməti Məhəmmədlə qardaşlıq. Ona görə də bu e, necə deyirlər söz, bu ifadə bizim üçün yararlıdır. Həqiqətən biz tolerant bir mühitdə yaşayırıq və dünyaya da bunu nümayiş etdiririk ki, biz digər dinlərlə sülh və aman şəraitində yaşayırıq, anlaşılıqlıq şəraitində yaşayırıq. Mən bir e, məsələni bir dəfə də qeyd etmişəm. Bir dəfə bizi E ə əzam eləmişdiklər Avropa ölkələrinin birinə Almaniyə dedik. Orada biz dini tədbirlərdə iştirak edirdik. Azərbaycandan istər yəhudilər, istər xristian, istə məsəlman tərəfindən nümayəndələr iştirak edirdi. Biz sadəcə ekskursiyaya çıxdıq, şəhərdə məscidlərə baxırdıq. Bəli. və bizlə biz öz qiyafamızdaydıq. Yəni mən məsəlman qiyafəsində, xristiyan yoldaş öz qiyafəsində, yəhudi ə, din adamı öz qiyafəsində və biz maraqlanırdıq. Tanırsınız, insanlar bizə çox qəribə baxırdı. Çox qəribə baxırdı və bizi e, tərkib ediyən o e, yoldaşa dedilər ki, bunlar bir aradan nə həcəb yollarda gə gəzirlər. Şurada. Dedi, nə olub ki? Dedi, bizdə bu mümkün deyil də. Yəni xristiyanla hələ yəhudi bir arada işdə bir yerdə yeriməz. O qədər bir-birindən fərqlidirlər. Hər Avropa bir ölkəsidir. Amma Azərbaycan bunu dünyaya nümayiş etdirir. Həqiqətən də Azərbaycana gələn elə qonaqlar da bunu geyrə adi bir e, necə deyirlər təsəvvür kimi e, fişirləşdirirlər ki, yəni mümkün olma, ol, olan bir şey deyil. Bu bizim e, torpağımızın, millətimizin qədimliyindən xəbər verir ki, biz artıq bir-birimizə yatışmışıq, bağlı olmuşuq, mehribanlaşmışıq. Bu bizim dəyərimizdir. Allah bu dəyəri bizdən əsirgəməsin. Allah Tala elə həmişə millətimizi ürməndən mehriban qərar versin, torpağımızı da firavan eləsin. Amin. Amin Ağayev Səid bəy. Ümumiyyətlə nəzərinizə çatdırın ki, aziz tamaşaçılarımız, Ağayev Səid bəy Qafqaz müsəlmanları idarəsinin əməkdaşıdır və eyni zamanda da ilahiyatçıdır və bizim dinlə bağlı olan suallarımızı birbaşa mütəxəssisinə vermək həm bizim üçün daha məlumatlı olacaq, həm də tamaşaçılarımız üçün. Ümumiyyətlə Ağayev Səid bəy, çox ə, bu ərəfədə danışlar ki, fitrə vermək, ümumiyyətlə fitr nə deməkdir, fitrə vermək hansı ailələr üçün nəzərdə tutulur və nə şəkildə verilməlidir. Pul qismində, ərzaq qismində bu haqda istədiyinizizi məlumatlandirasınız. Elə fitrə sözü elə bizim başa düşdüyümüz fitr sözündəndir. Fitrətdən Bəli. gəlmək deməkdir. İnsanın özü deməkdir. Zəkat İslam alamında ümumi olaraq zəkat bölməsi var. Maldan, mülkdən zəkat çıxardırsan. Aha. Amma Ramazan ayında isə insan öz canından zəkat çıxardır. 30 gün oruç tutur. Orucun orucduğun 30-cu günündə Bəli. o qavule tikidalardan öz fitrətininə təxminən neçə manat? 5 manat 10 manat arası. 5 manat 10 manat arası. A, baba, onu necə təmin etmək lazımdır? 5 manat 10 manat arası. Onu Qafqaz Mücəlləsinin Qazıldər Şurasının qərarına əsasən, Aha. yəni yaşayış minimumu nəzərdə tutub, ərzaq ə, ə, şeyləri ki var, məsələn, buğdaddır, buğda unudur, kiçmişdir, xurmadır, düyüdür. Bunlardakı insanlar mütəmadi istifadə edir. Hı -hı. Ona görə də şəriətdə belə qeyd olunub ki, insanın mütəmadi istifadə etdiyi ə, ərzaqlardan, qidaqlardan paylaşmalıdır digərlərinə. Bir də belə bir qanun yoxdur ki, kimsə deyir ki, mütləq bir ərzaqdan 3 kilo verilməlidir. Belə bir qanun yoxdur, yoxsa belə olmalıdır. Orda hesablanma vahidi kimi götürülür, məsələn, 3 külü un, 3 külü düyü, 3 külü qurma. Məs 3 kilo olmalıdır hər şeydə o 3 gülünün miqdarında başqa şey çıxarda bilərsən. Aha. Məsələn de görək 3 gül düyünün qiyməti 5 manatdırsa, 5 manat dəyərində gedib digər dərni bitkilər ərzaqlar alıb verə bilmək olmazsa, ya da bölüşdürüb 1 kilo, mərcimə, təbdərəm, kilo un, mərci məsələn. alım, məsələn, ədəs alım, digər ə, qida məhsullatlarından alım onun Bə. əvəzinə verin. Mən də onu elə o formada izah etdim ki, ə, İslamın qoyduğu qayda ilə məsələn 3 gül düyü ilə onun qiymətini hesabla. Həmin qiymətə o falan şeyi al, apar, hədiyyə elə e, həmin insanlara. Hmm. Amma imkanı olmayan, e, yəni onun üçün çox çətindisə, yəni gəl bir ailələr bəli. var ki, onların o, 5 manat puldur. Bax, elədir. Elə insanlar var, onlar kasıbdır, imkanları yoxdur, amma bu bayramı yaşamaq istəyirlər. İstirəni çıxartmaq istəyirlər. Bəli. Onlar üçün də şəriətimiz çox asan bir yol qoyub. Yəni insanın imkanı çatacağı qədər, aha, bir məvacib çıxardır onu ötürür ailədə hər bir adamın. Aha. Hə ötürür sonuncu adam onu qırağa qoyur və onu aparıb ehtiyacı olan insana verəcəklər. Aydındır. Bu gün Ramazan bayramıdır. Təbrik edirik bir daha sizi və bu gün biz də sizi təbrik edirik. Bəli və bu gün namaz qılınacaq təbii ki məscidlərdə və bu barədə hətta məlumat verdik, yenə də verəcək. Bu günün duaları nədir? Peyğəmbər Əleyhissəlamun bu coşqu ilə qeyd etdiyi bayramda bütün müsəlmanlar çıxdılar çölə, səhraya çıxdılar namaz qılmaq üçün. Orada əsasən şuar səsləndirilərdi Allahın tərifatı. Allahu əkbər, Allahu əkbər, la ilaha illallah, vallahu əkbər və liləlhəm, və lilləhil həm. Yəni Allah böyükdür, Allah böyükdür, Allahdan başqa Allah yoxdur. Bütün tərifatlarımız, şənimiz Allah üçündür bu formada dualar edirdilər. Əsas bayramın duası bundan ibarətdir. Məscidlərin minarələrindən də hal-hazırda bu səslər səsləndirilir. Bu Allahın insanlar üçün təyin etdiyi bir bayram olduğu üçün insanlar da Allahı bu bayramda tərifləyirlər. Şəninə həmd edirlər. Dərin təşəkkürlər Minəftlar Qafqaz İslam məlumatları idarəsinin əməkdaşı, ilahiyatçı Ağsaid Yaqubov bizim qonağımızdır. Hörmət tamaşaçılar.